Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizə minnətdaram bizi izlediğiniz için. ARV TV'nin sözbaz verilişinin növbəti müsahibi müğənni Aynur Dadaşov olub. Bir az haber verir ki, Işıq Fordan yan avtomobildə güzgüsündən həyat yoldaşının yanında başqa qadını görən Aynur Dadaşova həyat yoldaşının xəyanətindən danışıb. Gerek her şeyi o vaxt son koyardım. Bu kadar zaman gözləməzdim. Ömrüm getdi. Allah insanın karşısına çıxardı ki, ay bende ay. Yenə də dedim ki, övlad var. O xəyanətdən sonra 7 ay küsülü münasibət oldu. Oğlum körpə olması və böyüyəndə nə oldu, niyə? Sualları verəcəyi ehtimalı məni çox qorxutdu. Sonra onunla olan həyatıma davam etdim. Heç bir qadın isti ocağına su töküb söndürmək istəməz. Hanım xatun kimi əyləşib yeməyimi bişirirdim. Amma indi çörək bulu dalınca qaçıram. Həm evdə səliqə, həm yemək bişir. Bəzi insanlar yazır ki, oxumağa görə boşandı. Düz yazıb düz demirsiniz, çünki siz mənim nə yaşadığımı bilmirsiniz, deyə bildirib.